بيتو بيتو فرما اي بيتو فرما ابو Molodest bizim pazarnıya hava aldı. 5 dəqiqə söndürdülər. Hə bu başda su vurun gəlin də ay bədbəxtlər. Pazarını da susuz gəlir. Ha, pazarını da suyu gəlir, bizə deyir ki, cəmaat, bedrə ilə maşını doldurun, biz su vuraq. Ne edin anı qatı, ne qatı anı? Rahim, sığma, yedə o şüsta, sığma. Sığma. Ay, binadır. Ha ha Ay siz pazarlıksınız, ata susuz gəlmişsiniz, bu maşın gətirin, belə şey olur, utanmır, söz edəsiniz. Boyunuzu yerə soxum sizin pazarını boyunuzu mən. Soxum sizin pazarını boyunuzu yerə mən. Ölmürsünüz, utanmırsınız, oradan bura boş maşına qalxıb gəlib başınıza dəysin sizin pazarınızda, sizə də tüpürüm sizin işinizə də mən. Axmaqlar. Bir sürü axmaq yığınağıdır, pazarını döyür ola. Alçaqlar, padlestər. Ölün, soğun boyunuzu yerə sizin. Boyunuzu yerə soxum sizin boyunuzu. Utanmaz, utanmaz pajarniklər var burada, utanmaz da. Boyunuzu yerə soxum sizin boyunuzu. Gət ata, mənim qaloşum yanır, bunu söndürün biraz. Gəyin, mən səkin vaxtları bıraq, ulaşım, abi, şəni. Gəyin, nurlan. Şah, şah, şah. Sizi qəşən çəkmək lazım, qardaş, yaman fədakar işçilər üçün sizə halaldır, sizə halaldır. 5 sizə 5. Pajar nə halaldır? Azərbaycan pajarınızın halaldır. 5, 5 sizə 5. 5 tükür sizə, boyunuzu yerə soxun.